Bəli, sizin də vurguladığınız kimi hazırda biz Olimpiya qalibimiz Hidayət Heydərovun ailəsinin evindəyik və biraz əvvəl biz onun atası ailə üzvləri ilə bərabər Prezident İlham Əliyevlə görüşünü izlədik və çox gözəl təəssüratlar yarandı ailədə də. Onu da vurğulayaq ki, məhz Hidayət Heydərov Parisdə keçirilən Olimpiya oyunlarında, yay Olimpiya oyunlarında elə fransız rəqibinin üzərində böyük bir qələbə qazandı və Azərbaycan xalqının himnini məhz Fransada səsləndirdi, bayrağımızı qaldırdı, dalğalandırdı və bu gün də elə biz bu görüşdən sonra məhz Hidayətin atası Minayət bəylə birlikdəyik. Xoş gördük sizi, bir daha Xoş təbrik bulduk, edirik xoş sizi. gördük. Buyurun, təəssüratlarınızı bölüşün. Biraz əvvəl Prezident İlham Əliyevlə görüş keçirildi. Nə deyə bilərsiniz? Oğlunuzun bu gözəl qalibiyyəti, Prezidentlə görüşündən hansı hissləri keçirirsiniz? Mən çox gözəl hisslər keçirirəm. Bu gün cənab prezidentimiz bütün idmançıları qəbul etdi, o cümlədən mənim oğlum da qəbul etdi. Bundan gözəl atıya nə ola bilər? Çox sağ olsun prezidentimiz, cənab prezidentimiz də yarışdan sonra ona telefon açdı, onu təbrik elədi. Bu bir sevinc idi bizə. Ondan sonra indi də onu qəbul edib, onu şöhrət orda indi də təltif elədi. Çox gözəl hisslərdir bizim üçün. Yenə də mən öz dərin təşəkkürümü bildirirəm cənab prezidentimizə, onun ailəsinə. Mən dərindən necə deyirlər, bilmirəm necə onu izah edeyim ki, mən ona öz təşəkkürümü ürəkdən də bildirim ki, o mənim üçün o necə gözəl təsir elədi. Sevincinizin həddi-hüdudu yoxdur deyə Yoxdur, yəni bilərik. hə də sevincimin həddi yoxdur. Bundan gözəl atıya nə ola bilər? Avropa çempionu, dünya çempionu, olimpiya çempionu. Onun ardınca prezidentin ona şöhrət ordenini təltif verməsi. Ata üçün də bundan artıq nə lazımdır? Çox sağ olsun. Yenə də təşəkkürümü bildirirəm. Çox sağ olun, təşəkkür edirik. Gözünüz aydın olsun, təbrik edirik Çox sağ sizi. olun. Bəli, biz hazırda Hidayət Heydərovun ailəsindəyik. Atası ilə həm söhbət olduq. O biraz əvvəl Prezident İlham Əliyevlə görüşdən öz təəssüratlarını bildirdi. Baş verən bütün hadisələrə, qalibiyyətdən öz sevincini bildirdi. Onu da bir daha vurğulayaq ki, məhz Hidayət Heydərov Fransanın paytaxtı Parisdə keçirilən yay Olimpiya oyunlarında məsələn fransız qalibinin üzərində böyük bir qələbə qazandı və Azərbaycana gözəl bir qızıl medal gətirdi. Eyni zamanda bu bizim üçün çox böyük bir qələbədir ki, Fransada Azərbaycan himni səsləndirildi, Azərbaycan bayrağı dalğalandı. Bəli, hələ ki bizim sizə çatdırmaq istədiklərimiz bu qədərdir. Qarşıdakı buraxılışlarda daha ətraflı məlumatlar verməyə çalışacağıq. Buyurun, söz yenidən sizdədir.